gözün aydın olsun. Ay mənim bacım. Gözünüz aydın olsun. Da. Herkesin gözlediği gün gelip çatdı. Vətən müharibəsində Ermənistana əsir düşən Azərbaycan ordusunun hərbçisi Amin Musayev əsirlikdən qaytarıldı. Bacımı təbrik ediyorum. Göz aydın olsun. Amin. Bizə bu hisləri yaşatdığınız üçün çok sağ olun. Amin. Bu en çok əziyyət çəkən əmim qızıdır. Hamımızdan çok bacımın yanında dəstək olub. Bizə arxa dayaq durub. Ona göre de biz ona çok teşekkür ediyoruz. Azərbaycan xalqı bu xəbəri xüsusi bir sevinclə qarşılasa da, Musayevlər ailəsində əsil bayram sevinci yaşanırdı. Sevinc dolu gözyaşları və Ali Baş Komandana olan təşəkkür borcu. Mən oğlumu sevə-sevə vətənə verdim. Özü də yeganə evladımdır. Bir anayıq, bir bala. Mənim oğlum könüllü olaraq vətənə getdi, xidmətə. Orada döyüşdü. Özü də axıra kimi döyüşüb, orada yaralanıb, onu hamı bilir. Mən oğlumla fəxr edirəm, İlham Əliyevə çox minnətdaram mənim müraciətimi. Mənim müraciətim olmasa da, mən inanırdım ki, mənim prezidentim, mənim evladımı alıb mənə verəcək. Mən o cür prezidenti çox təşəkkür edirəm, bir ana kimi, bir Azərbaycan qadını kimi. Bütün Ağstafalılar onu biz həmişə uca görmək istəyirik. Mən sentyabrın 29-u balamı yola saldım hərbi xidmətə. Bu günləri mən balamın sevinç xəbərini aldım. Yenə təşəkkür edirəm Ali Başkomandanıma. Mən balamı nə tərbiyə edim, sağ salamat. O da mənə sağ salamat qaytardı, verdi özümə.